Ədliyyə Nazirliyinin penitensiar müəssisələrində saxlanılan bir qrup məhbus vaxtından əvvəl azadlığa buraxılıb. Bu barədə insan hüquqları üzrə birgə işçi qrupunun üzvü hüquq müdafiəçisi Səadət Bənənyarlı məlumat verib. O deyib ki, bir müddət əvvəl koronavirus pandemiyasının yayılmasına görə ölkə rəhbərliyinə dustaqların azad edilməsi ilə bağlı müraciət ediblər. Artıq prosesə start verilib, təxminən 200-ə yaxın məhbus vaxtından əvvəl azadlığa buraxılıb. Bu proses hələ davam edəcək. Yəqin ki, bu kateqoriyaya düşən digər məhbuslar da vaxtından əvvəl azad olunacaq, deyə Bənənyarlı bildirib.